Şaftalı mənimdir. Əli uzunluq eləmə. Sənə şaftalı olar. Sənin allergiyan var. Çək görüm əlini. Çək. Bırax görüm. Can, ver görüm. Neynirsiniz burada? Xəstə komadan ayılıb. Gətirirlər palataya. Sən burada neynirsən? Dur, keç palatana. Yekə kişidir. Boynuna, buxununa baxılır. Sən də uzan yerində. Bu dəqiqə. Kimdi? Mənəm, əzizim. Salam. Əzizim, salam. Necəsən? Axır ki, gəldin. Yaxşıyam. Mənim üçün darıxmışdın. Hə, çox. 2 il. 2 ildir səni gözləyirəm. Dayan, dayan. Ah, əzizim. Sən bunları apar. 2 il dizi bir yığılıb qalıb. Mən o birilərini də gətirim, yaxşı? Apar. Get, əzizim, get. Bir dənə bunu vurun mənim üçün. Vurun da. Hüsaha. Ala, nə var, nə yox, necəsən? Sən hara, buralara. Mənə bax, bəs sən inci sənətə girmişdin. Aksör olmaq istəyirdin. Nə oldu ala? Kostum işləyirsən. Vay, vay, vay. Ama heç olmasa axtar zəng elə ki, ay dost, ay qardaş, mənim vəziyyətim yaxşı deyil. Sənin üçün bir iş düzəldi. Ama sənə mən vaxtında deyəndə ki, bu inci sənətə girmə, aksör olma. Ged özlə bir düzəməli peşə tap, sənət tap. Yürüdün, yox, mən aksör olacaq. Heyif sənin kimi boylu buxunlu oğlandan. Gəlib indi burada kassada işləyirsən. Vay, vay. Nə olub, ala, bir danış da, dil budur. Stop, stop. Ay yoldaş, çəkiliş gedir axı. Bu adamı kim bıraq, bıraq. Bir adam qoyun ora, qoymasınlar da. Kən adamları burada. Hə, filmə çəkilirsən. Bayaqdan sənə işarə edirəm, başa düşürsən. Geri geçişinə məşğul ol. Bəs bu... Yaxşı. Hiç soruşma, soruşma. Oğlanı görsen burnu bu boydadır. Vay, vay. Eşeği bir yoktun, dikişi heylağıdır da. Meymundan biraz güzel olsa bəs eləyər. Ay kız, gözlerini hələ demirəm. Gözleri çaşdı. Eybi yok Nara. İndi insandı da. Allah onu elə yaradı, ne eləmək olar? Ben bir söz demirəm. Gözünün biri yaşıldı, biri göy. Eybi yox, sən də o biri gözünə linza qoyarsan, eyni olar, hə? Ağlama. Bu boydadır. Boyu bu boydadır. Rədd elə. Rədd elə getsin Nara, rədd elə. Sənə lazımdır. Neynirsən bu boyda? Ay qızı, ağlama da, bəsdir, sakit olayıbdır. Nə dedi? Hə dedin? Nara, hə demə. Hə demə, dəli olursan, rədd elə gitsin, neynirsən onu? Az təkcə mən dəli olacaq da, təkcə mənim olacaq, başa düşürsən? Sevincimdən ağlayıram.
Bismillah. Ne oldu qoxdunuz? Pişeyim de. Pişeyim. Yaxşı, pişey xanım. Saçınızı necə yığaq? Pişey kimi. Pişey kimi? Pişey kimi. Yaxşı. Ay xanım, belə eləmin də. Yenə qoxdunuz. Yox. Bir də el vurun, bura el vurun. Bax, ora el vuranda. El vurun, qoxmayın, qoxmayın. Bax, bax, bax. Bax belə. Pişeyim axı. Yaxşı. Ona görə. Pişey kimi yığıram. Yaxşı. Pişey kimi. Bu dəqiqə sizi pişey kimi qəşək. Ay xanım, dedim axı belə pıx eləməyin. Olar? Yenə qorxursuz. Dedim axı, mən pişeyim, qorxmaq lazım. Pıx eləmə. Yaxşı, eləmərəm, yaxşı. Çox sağ olun. Başlaya bilərik. Bizim gözəl pişey xanımımız. Miau. Eləyin ki, tam pişey oxşasın. Tamamilə pişey kimi. Elə eləyəcəm ki, razı qalacaqsınız. Tam pişik kimi. Qəşəng-qəşəng qulaqları. Baxın, buradan. Baxın, buradan. Gördünüz? İndi bir dəqiqə tərpənməyin, bir dəqiqə tərpənməyin. Düz-düz durun, bir dəqiqə. Bizim gözəl pişik xanımımız. Abla. Bax belə. Lararam. Qəşəng. Gözəl pişey xanımız. Necədir? Yaxşıdır, amma arxanı görmürəm ki, nə mənası? Bir dəqiqə, bir dəqiqə arxanı mən sizə xüsusi olaraq göstərəcəm. Buyurun. Hə, yaxşıdır, yaxşıdır, əladır. Aha, yaxşıdır. Bəyəndiniz? Biraz sağa, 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 baxın. Miau. Hə, yaxşıdır. Aa, nə oldu? Görmürəm ki. İndi görmürəm, heç nə görmürəm. Görmədik? Yox. Aha, biraz sağa, sağa. Miau, miau. Aha, belə. Qoy belə qalsın, belə, belə qalsın. Aha. Yaxşıdır. Həmişə belə qalsın. Bax, belə oldu. Xoşuma gəlir. Belə də qalacaq, narahat olmayın. Xanım, dedim axı. Başa düşürsünüz, indi heç nə görmürəm. Mən istəyirəm ki, həmişə görüm. Başa düşürsünüz, mən həmişə arxanı görmək istəyirəm. Gözgüylə. Bəli, mən həmişə istəyirəm ki, görüm də, arxanı görüm. Başa düşdüm, bu dəqiqə, narahat olmayın. Belə? Görürsünüz? Aha, miau. Hə, görürəm, görürəm. Vəssalam. Belə olar? Olar, əlbəttə ki, qalsın. Qalsın. Ay, nə yaxşı. Miau, miau, əladır. Belə, aha, görürəm, görürəm. Yaxşı, miau. Buyurun. Belə? Yaxşıdır, görürəm. Miau. Oy, miau. Salam eləyəcəm. Salam, necə kömək eləyə bilərəm sizə? Üç kilogram. Kilogram, bot. Üç kilo? Sosis. Soslərdən. Bot, bot, sosis. Bundan? Da, aha, bot. Üç kilo. Nu, bir kilo çıx. Çıxım? Da, da, da. Tri, üç kilogram. 1 kilo çıx. Ha, 2 kilo. O, oh, vot, vot, vot. Yaxşı. 2 kilo soslərdən çəkim. Aha. Başqa? Kolbasa, kolbasa. Kolbasa. Aha. Hansını verim? Nu. Uş. Охотничий. Вот, вот, да, да. Oldu, охотничий. Ha, vot. Ondan neçə dənə? Yenə ondan, ondan. 3 kilo? Da, da, da. Biri çıx. Da, vot, vot, bir oldu, çıx. Oldu, 2 kilo. Aha. 2 kilo da kolbasa. Aha. Oldu. Еще юмурта? Юмурта, вот. Ну, это мама, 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 юмурта. Başa düşmədim. Mama. Hə, toyuq istəyirsiniz? Вот, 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 toyuq.
Toyuğu oradan alırsınız. Ha, da? Aha. Еще этот о öldü. Öldü. Ну, как гибли. Öldü. Öldü. Ну, как halal toyuğu istiyorsunuz. Вот, вот, halal toyuğu. Halal toyuğu, halal kalbasa. Aha. Toyuğu oradan alırsınız kalbasanı. Sosları ben size buradan çekeceğim. Ay, çok sağ ol, çok sağ ol. Sağ ol, sağ ol. Harda qaldı yə bunlar? Gəlin çıxımda. Bu futbol. Oley, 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 gəlin çıxımda. Futbol qutarı. Yavaş ol, nə olub? Sındırdın ki? Çoxdan başlayıb. 15 dəqiqədə başlayıb. Hə. Necədir? Al bu sənin. Gözəl. Gözəl. Aç, aç. Hanı bakalım. Bakarlar bir dəqiqə. Qoy boşalsın bura. Belə. Gəlin çıxın. Mən deyirəm bunlar harda qaldır ha kişi? Bu kampaniya düşmüşdür. Hə. İşək futbolumuzun şərəfinə. Bəlkə süzə sən ki, yerimiz yandı, ye süzdə. Məhəbə. Yaman çox təhirə qonçası, bəlkə bunu söndürək. Həy, söndürək. Söndürək? Deyirəm, bayaqdan nə mağdur? Başım ağrıyır. İçək. İçək? Hə, içək. Bunu da içək, yenə futbolumuzun şərəfinə. Futbolumuzun şərəfinə. Bax, bu başqa məsələ. Xoş gəlmişsiniz, xanım. Çox sağ olun. Buyurun, xanım. Bunu o masada əyləşən cənab göndərdi. Dedi ki, iş yoldaşınızdır. Buyurun, nuş olsun. Bir dəqiqə. Bəli. Sizdə qələm olmaz? Əlbəttə. Buyurun. Zəhmət olmasa bunu ona çatdırın. Əlbəttə. Çox sağ olun. Əşi, yox, görmürsən, həm balacadır, həm də ki, ucuzdur. Ucuzdur? Haa, həm. Görmürsən, bu boydadır. Necə istəyirsən? Bəlkə bunu, hə? Yox, yox, o da balacadır. Düzdür, biraz ondan bahadır, amma... Yox, lazım deyil. Yaxşılarına baxaq, keyfiyyətlərinə baxaq. Haa, bəs nə? Yaxşı, sən necə istəyirsən? Buna bəlkə bunu götürək. Əşi, yox, yox. Yox? Yaxşıdır ki, ölçüsü də yaxşıdır. Baba, bax, 200 manat. Ha, əla. Axı, əzizim, bu çox bahadır. Nə olsun? Yox, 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 mən sənə qıya bilmərəm. Yox, əzizim, 200 manat olsa da onun keyfiyyəti var. Əzizim, gəl bəd fərci eləməyək, elə bunu götürək, eybi yox. Yox, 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 yox.
Mən bilirəm ki, sən də ürəyindən o keçir. Ona görə də gələr onu götürək. Hə? Düzdür, əslində mən elə özümdə onu istəyirəm, amma... Eyb yox, bunu götürək. Onsuz da işləmə mexanizmi eynidir. Yox, yox əzizim. Əgər sən ürəyindən o keçirsə, deməli biz onu götürməliyik. Vəssalam. Doğrudan? Bəli, bəli. Sən get orada tostoronlara bax. Mən də burada tapşırım, gəlsinlər qablaşdırsınlar. Yaxşı? Çox sağ ol, əzizim. Dəyməz. Bağışla, əzizim, amma mən əvvəlcədən qiymətlərin yerini dəyişmişdim. Sənə xoş olsun deyə. Xanım! Bir dəqiqə zəhmət olmasa bura gəlin. Bunu qablaşdırmaq lazımdır. Hə, bax bunu. Hə, çox sağ olun. Elmira xanım. Bəli. Biraz həyəcanlı. Biraz emosiyalı. Biraz da ürəkdən. Yaxşı? Yaxşı, başa düşürsüz də. Başa düşdüm, oldu. Zapis. Nəriman Nərimanov stansiyası. Qapılar bağlanır. Aha. Növbəti stansiya Gəncliyi. Gəncliyi stansiyası. Qapılar bağlanır. Növbəti stansiya 28 may. 28 may stansiyası. Cəfər Cabbarlı stansiyasına keçin. Nə oldu? Tamam barıq, hara gedirsiniz? Mən burada düşürəm. Ata, bəlkə lazım deyil. Lazımdır. Lazımdır. Lazımdır, Cavad. Belə. Bəlkə lazım deyil. Lazımdır, lazımdır. Sən böyüyəcəksən. Uzanacaqsan. Başın, bax. Orada yiyecek tavana. Belki hele başını böyle eğip gezmeli oldun. Yok. Belki sana göre evi de değişmeli oldun. Belki lazım değil ata. Lazımdı, lazımdı. Dözümlü ol. Ay ata. Ay. Döz, döz, döz. Döz. Ata. Ata gel de ben büyüdüm Cavad, o kimin sesidir? Ata benim. Cavad'dı. Ata. Gəl əl maçda, artıq uzanmışam. Ata! Ata, bəlkə əlimi özüm açım. Saçları da uzanıb ki. Salam əleyküm. Ooo! Əvvəl margarin yirdik, indi kərəyağ yirdik. Sağ ol. Kalbasa və sağlam həyat tərzi. Ooo! Daha əlimizi limon suyu ilə yuyuruq. Sağ ol. Çeşmə suyu. Nazlı bəstidə. Sənin əlindən mən bura gəlmək istəmirəm. Mən səndən boşanmaq istəmədim. Sən məndən boşanmaq istədin. Elə belə şeylərə görə səndən boşandım da. Elə belə xəsisliyimə görə də. Buna bax. İndi isə qara çörək yiyir. Haranız ağrıyır, xanım? Buram. Oran. Deyən bir deyəm. Vay! Ürəyiniz yaman şişib. Doğrudan. Dəhşət, bu nədir? Öləcəksən. Asa, kim gəlir ki hiç? Oy, tez gəldi. Nara. Buna. Nara, gördün nə qəşən yaraşırdı axıla? Vsyo, atama deyəcəm məni həkimliyə düzəltsin. Xoşum gəldi, ən laydı, hə? Zulia da baxıb partlasın. Söv və salam, həkim olmaq istəyirəm. Gəl selfie çəkdirək.
Yox, yox. Biz şirkətdə də müzakirə elədik. Milyon yarımdan aşağı müqaviləyə biz razılaşmayız. Xahiş edirəm, müəllim. Siz bizim... Bilirsiniz, elə şeylər var ki, müzakirə olmur. Üzr istəyirəm. Hello, John. Vay. Milyon dolar. No, no. No, John, no. Üzr istəyirəm, harada qalmışdın? Keçən ilki dövrün hesabatlarını nəzər salsaq, onda biz sizə... Bir dəqiqə. Burada görürsünüz. Yox, yox. Alo. Çetore, baba, xube. Dəstinət nəkom. Çi? 1 milyon? Nə, baba? Nə, baba? 2 milyon? Nə, nə? İmkan verminlər. Bağışlayın, üzr istəyirəm. Telefonlar hazırdır. Aha. Bir də hesab soruşmuşdur. Son dövr. Bir dəqiqə. Zəhmət çəkməyin, mən... Bir dəqiqə. Üzr istəyirəm. Birincisi, biz bir su sifariş eləmişdik. 2 dənə yox. Lap elə 2 su olsa belə, 1 manat 40 qəpik aradan çıxdı. Nədir, telefonların zərətkasına da pul götürürsünüz? Hesab 40 qəpik eləyir. Bir dəqiqə. Sizdə xırda olmaz. Qonaq olun, müəllim. Buyurun. Narahat olmayın. Hesab çatdı. Üzr istəyirəm. Bu qələmi görürsünüz. Bu qələm hələ 1 milyon yarımdan aşağı müqaviləyə imza atmayıb. Yaxşı, onda... Siz üzr istəyirəm, maşınlansız da, hə? Məni yol üstü xırdalanın kurbunda düşürdə bilərsiniz. Əzizim, bax gör nə bişirmişəm. Nə? Tap görüm. Düşbərə. Nə oldu? Bu nədir? Bu onun içində tarakan düşüb ki. Özdə diridir. Baxın. Qorxma. Gələ mərə qoymuşam. Hazırdı. İyi əzizim, nuş olsun. Bunlar qiymətli mallardır, özdə qızılların işlənib, yaxşı? Doğrudan? Bəli. Ay yoldaş! Bunlara əl vurmaq olmaz. Ehtiyatlı olun. Nə hala şeydi bu? Ay cəma, ay millər, panorama Mercedes kimindi? Panorama Mercedes kimindi? Hə? Panorama Mercedes sizindir? Mənimdir.
Ay müəllim, maşını apardılar. Sən nə danışırsan? Səhərdən siqnalizə çalır, eşitmirsiniz? Bəs... Necə bir şey istəyirsiniz? Həm sadə, həm gözəl, həm də qeyri-adi olsun. Sadə, gözəl, qeyri-adi. Yaxşı. Bəli. Yox? Bildim, bildim. Bir dəqiqə. Baxın. Bak bunu böyle güzel... Yok, yok, yok. Yığmayın, yığmayın. Xahiş edirəm, yığmayın. Hoşum gelmir. Açık kalsın. Yok. Yığılı istemirsiniz. Yok, yok, yok. Qətiyyən. Bildim. Bakın, güzel sırgalarınız var. Bunu buradan beləcə yığırıq. Necədir? Yok, yok, yok. Kulaqlarım görsənir. Salın, salın. Belə, belə. İstəmirəm, istəmirəm. Belə, belə. Yığmayın, yığmayın, xahiş edin. Yaxşı, bəs nə istəyirsiniz? Belə. Belə? Belə istəyirəm, bax. Bu cür saç düzümü istəyirəm. Aa, belə. Aa, problem yoxdur. Eyni ilə elə olsun. Oldu. Əla. Bu saat. Əla. Belə? Tələsməyin, tələsməyin. Bir dəqiqə, bir dəqiqə xanım. Olacaq belə. Siz istədiyiniz kimi. Bax, belə. Belə? Hə. Necədir? Necədir? Yaxşıdır. Əladır. Xoşum gəldi. Hə, yaxşıdır, əladır. Qalsın.